Belki de etiraz eləmək düzgün olardı. Kızım çok tane yetmiyor, ben yetiyorum. Heç kim başını ağrıtmak istemir. Qanun əmin təşkilatlar cavab verməlidirlər ki, onu ora təyin edən təşkilat cavab verməlidir. Onu yoxlamalıdırlar psixoloji cəhətdən. Bəlkə onun psixoloji cəhətdən problemi var. O uşağın elə vəhşi kimi rəftar elə olmaz axı. Cəmiyyət reaksiya göstərib nə edə bilər? Yəqin ki, məhkəmə onun öz cəzasını çatdıracaq da. O cəhətdən passivik biz. Çox passivik, düzdür. Bəlkə də etiraz eləmək düzgün olardı. İdmançının döyüş xarakterini bərkitmək üçün bəzi momentlər olmalıdır ki, müəllim sərtlik göstərsin. Ancaq onlar balaca uşaqdır, var. 7-8 yaşlı uşağı heç bir sərtliyi göstərə bilməz heç bir müəllim. Mənim fikrimcə burada tək və tək günah müəllimin məşqinin özündədir. Çünki balaca uşağa qarşı elə zorakılıq tədbiq etmək, yəni insanlıqdan kənar bir şeydir. İnsana xas olan bir hərəkət deyil o. Bu mənim fikrimdir və demək istərdim ki, heç bir federasiyanın, nazirliklərin burada heç bir qüsuru yoxdur. Bu insan özündə deyildir. Çünki normal ağlı başında olan insan o hərəkət eləməz. Yəni qarşındakı kim olur olsun, hətta o kimbol balaca uşaqdırsa. Bildiyimə görə məktəbdə baş verir və o məktəbdəkilər də qınadım, müdiriyyəti falan ki, görməyiblər orada. Necə xəbər tutmaq olmaz? Mən bir nömrəli müəllimi olmaz. Onun öz evladına elə eləyə bilər o. Deyilməz. Bəs dövlət qurumlarını, rəsmilərini sorğulamırsınız heç onu ora təyin elədiyi üçün, nəzarət olmadığı üçün? Qızım çox təyinə getmir, o məni istəyir. Mən əgər o idman zalının, belə deyim, yiyəsi müdürü olsaydım, ən azından ora gələn müəllimin psixoloji problemini yoxlatdırardım, həkimdən bir arayış aldırardım, yaxud da elə uşağın öz ailəsi ilə maraqlandırardım. Məncə elə hamıda günah var, ən çox da yəni valideynin özündə var. Sizcə bəs niyə bizim cəmaat valideyni qınadı, valideyn dırnaqlarını qınadı, valideyni məşqçinin münasibətlərindən danışdı, məşqçini qınadı, amma heç yuxarıları tənqid eləmədi? Bu, açıq aşkardı, hamı bilir ki, heç kim başını ağrıtmaq istəmir. İllərlə, yəni biz nəyə görə deyirik ki, bu avtoritar rejimdir, onlar qorxu altında idarə edirlər bizi. Biz həqiqətən də qorxuruq. Yəni cəmiyyət olaraq bu qorxu sanki canımıza hopub və insanlar sistemi, ümumi sistemi tənqid eləməyə yenə də qorxduqları üçün və bu təhlükəli olduğu üçün sistemi sorğulamamağı öyrəşiblər. Öyrəşiblər ki, altda bir günahkar tapsınlar, daha kiçik və onlar üçün təhlükəsiz olan tənqidlər eləsinlər. Böyük sistemi isə heç kim sorğulamasın. Belə bir söz var, deyir, eşiyə gücü çatmır, palanı döyəçləyir məsələsi. Yəni, insanın həqiqətdən uzaqlaşmaq istədiyi, qəbul edə bilmədiyi, reallıqla yaşaya bilmədiyi anda insan artıq başlayır üzümün sapı, armudun çöpü, kiçik detallarda itməyə. Məsul şəxsləri yükləməyi bacarmadıqları üçün, onlardan qorxduqları üçün onlar artıq başlayır tamamilə kənar bir yerlərdə detallarda itməyə.
normalda kimsə buna dözməyib, yəni ən az vicdan azabı və məsuliyyət hissini hiss edib istifa eləyərdi. Bizdə elə şey baş vermədi. Yəni bizdə sanki bu yox, bu məktəbin işidir ya da şəxsi işdir deyə. Şəxsi iş yoxdur. Uşaqlarla bağlı və zorakılıqla bağlı heç vaxt şəxsi iş olmur. Əgər ortada bir zorakılıq varsa, fərqi yoxdur bu kimə qarşıdır. Burada artıq şəxsi heç bir işdən danışmaq olmaz. Sabahları 5 ildən sonra biz həmin məşqçini yenə də uşaqlarla məşq edən yerdə görəcəyik. 100% görəcəyik. Mən inanmıram ki, o lazım olan cəzanı alacaq. Mən inanmıram ki, uzaqlaşdırılacaq. Mən bunların heç birinə inanmıram.